Açıq deyim ki, söhbət indiki İrandan getmir, yəni İran ölkəsindən getmir. İran ölkəsi, yəni hazırki İran hökuməti tamamilə dini hökumətdir. Təbii ki, şiəlik bizim bir qolumuzdur, amma bu qolla bərabər bizim bir pan-İrançılıq qolumuz var. İranın tarixi var, mədəniyyəti var. Biz Roma boyda olmuş bir ölkəyik. Bizim Roma qədər mədəniyyətimiz bir olubdur. Amma bu mədəniyyət, bu siyasi institut itirilibdir və tədricən geri qayıdır. Amma təəssüflər olsun ki, İran hökuməti bunun yalnız bir dini qanadını gətiribdir. Bizim bu milli qanadımız isə ortada itib batır, hətta bu insanları tutub öldürürlər, həbs edirlər. Mən buna yaxşı bir şey kimi baxmıram. Və burada tarix bizə yenidən, yəni talışların üstünə yenidən məsuliyyəti gətirir və o məsuliyyət artıq tədricən bizim üzərimizə yetişir. Biz yenidən pan-İranizmin, İrançılığın mərkəzi olacaq, fikir ixrac edən yer olacaq.